mən istəyirəm ki, birinci belə bir Nazla başlayaq. Türkiyədə yaşayan Naz bizə müsahibə verib, görək hələ nələr danışır o. Sizin açıq-saçıq şəkilləriniz, daha çox yarıçılpaq şəkilləriniz mediada çox bomba effekti yaradır da. İstəyir media olsun, istəyir sosial media olsun, çox tənqid olunursunuz. Yəni bu tənqidlərdən bir nəticə çıxartmağa çalışırsınız, yoxsa qulaq ardına vurursunuz bütün bu yazılan şərhləri, fikirləri? Heç kimin dediyi mənim üçün maraqlı deyil. Sizin dediyiniz kimi hamısını qulaq ardına vururam. Çünki mənim 26 yaşım var. Mən özüm bunları bilərək, istəyərək, canım istəyərək eləyirəm. Çünki bu həyat mənim deyil. Bu geyimlərdə qərar verən mənəm yəni. Həyat mənim, qərarlar mənim, fikirlər mənim, özüm bilərəm. İnstagram səhifənizdə görəm kifayət qədər reklamlar yerləşdirirsiniz də. Yəni öz şəkillərinizdən çox reklamlar. Yəni bu reklamlardan Nazın aylıq qazancı nə qədər təxminən? Təkcə Instagram səhifəsindən yəni reklam olanda bilmirəm ki, hesablamamışam ki. Amma baxın, yəni reklam olduğu vaxtlar da olur, olmadığı vaxtlar da olur. Ona görə yəni olan vaxtlar da olur, olmayan vaxtlar da olur. Amma yəni yaxşıdır, maddi gəlirim yaxşıdır, şükür. Yəni bu gün Nazın Instagramdan başqa ayrı qazanc yeri var Türkiyədə. Reklam çəkimlərinə gedirəm, modellik edirəm. Burada Bakıda elədiyim kimi yəni reklam işləri çox gəlir. Klip təklifləri gəlir, film təklifləri gəlir. Prosta maddi olaraq mən qane eləmədiyi üçün çoxsunu da istəmirəm. Dialoqlu rollar istəyirəm. Türkiyədə niyə qəbul eləmirlər mənim dialoqlu rola çəkilməyimi? Çünki məndə bəlkə şivə ləhcə olduğuna görə qəbul eləmirlər. Azərbaycandan da təkliflər gəlib, amma məsələn, bir dənə filmə təklif gəlmişdi, amma düşündüm ki, yaxşı o filmə çəkilməmişəm. Çünki həm ssenarisi, həm də maddi olaraq mənə qane eləmədiyinə görə klip təklifləri də gəlib, yenə o şəkildə. Bu Türkiyədə klip təklifləri gəlir. Klipdə yəqin rol almaq, hə? Model olaraq. Hə, model olaraq. Türkiyədə klip təklifi gəlib, film təklifləri gəlib, həm də bir sürü. Amma mən dialoqlu danışa biləcəyim bir şey istədiyimə görə, məndə də ləhcə olduğuna görə bəlkə qəbul eləmir yönətmənlər. Azərbaycanda da gəlib, Azərbaycanda mən qəbul eləməmişəm. Qısa müddətdə o evlilik proqramında məşhur oldu da, mən bilən, hə? Və belə ulduzlar o qədər evlilik proqramı, o baha idi, nə idi, gəlmişdi. Müsahibə vermişdi. Yəni, hə, o qədər elə insanlar parlayır və sonra da olmur. Kəşkə qızın bəxti gətirsin və necə deyərlər, gəliri İnstagramdan davamlı olsun da, yəni həmişə gəlir olsun. İndi əslində populyarlaşmaq çox asandı da, İnstagramda biraz kütləni çəkən şeylər yayınlayırsan, nəyləsə populyarlaşmaqda, bəzi şeylər var, amma o bitir bir gün. Yəni, insan danışır, görürsən ki, o deyil. İnsanın görüntüsünə baxırsan, görürsən, o da o deyil. Amma model nə iş? Ümumiyyətlə, naz nə, model nə? Yəni, o hara, bu hara, yəni, mən biraz anlaya bilmədim. Amma görünür artıq, Türkiyədə artıq, belə deyək də, maraq azalıb, çağırışlar azalıb və ona görə də naz artıq istidib Azərbaycana və artıq Azərbaycandan qazanmaq istəyir. Görək də hansı serialda və yaxud da ki, hansı insanlar ona nəyə qazandıra bilər. Əslində, biz deyəsən, Azərbaycanda görməyəcək onu yaxın vaxtlarda, filmlərdə, reklamlarda. Çünki o senariləri oxuyub və bəyənmir hələ ki. Bəyənmir. Kim çağırmışdı görəsən o serialı? Yəni, heç nə demirəm. Sadəcə olaraq, yəni mən keçən dəfə də dedim, özünə arxayınlığına valiyəm yəni, olmayan yerdə. Heç nə olmayan yerdə özünə arxayınlığına valiyəm mən.